Xırdalan şəhərinin ən gözəl ərazisində, tam mərkəzdə, bazarın qarşısında yerləşən hündür mərtəbəli binadan sizləri salamlayıram. Hündür mərtəbəli binanın orta mərtəbəsində, 9-cu mərtəbəsində tam təmirli, 2 otağa düzəlmə, qazlı, liftli, kupçalı bir binada sizlərə mənzil təqdim edirik. Təqdimat elədik sizlərə ən birinci qonaq otağımızdan. 2 otağa düzəlmə mənzildir. Göl panoramalıdır. Görürsünüz belə bir səliqəli, gözəl səliqəli və əla təmirli qonaq otağımızdır. Gördünüz belə bir gözəl, şirin bir qonaq otağımızdır. Birbaşa göl panoraması var mənzilimizin. Baxın, belə bir gözəl Ceyranbatan gölünə baxan panoramamız var. Trendyol mağazinin düz yanında yerləşən Viləş Çay yaşayış kompleksindədir. Qonaq otağının içərisindən mətbəx alanımıza keçiddir. Dediyim kimi, kerəmə qranit olan hissələr isti döşəmədir. Mətbəximizdir, 2 otağa düzəlmədir, normal təmirli. Kombimiz quraşdırılıb burada. Mətbəxin də pəncərəsi, qonaq otağının da pəncərəsi göl panoramalıdır. Normal qaydada, normal genişlikdə bir evdir. Qiyməti 93 min manatdır. Real alıcıya qiymətində az bir miqdarda endirim nəzərdə tutulub. Evimizin giriş qapısıdır. Giriş qapıdan daxil olarkən gəlin mən sizə girişdən təqdim edeyim. Giriş qapıdan daxil olarkən evin içərisinə bizi qarşılayır belə bir foyesi. Sağda ümumi sanuzelimizdir. Baxın, ümumi sanitar qovşağı. Hamam aksesuarların təchiz olunub. Yeri isti döşəmədir. Kupçası əldədir, dəyərli izləyicilər. Sağda belə bir gözəl yataq otağımız yerləşir. Normal qaydada, normal genişlikdə. Hazır al köç yaşa bina evimizdir. Qiyməti 93 min manatdır. Tam mərkəzdə yerləşir. İsitmə sistemimiz kombidir. Görürüz belə bir şirin bir yataq otağıdır. Dəyərli izləyicilər, satışda sizin də əmlaklarınız varsa bizə müraciət edə bilərsiniz. Tez bir zamanda satılmasına köməklik göstərə bilərik. Diqqətinizə görə, bizi izlədiyinizə görə təşəkkür edirik. Sağ olun.